Azərbaycan həqiqətlərinin dünya ictimaiyyətinə çatdırılmasında Azərbaycan diasporunun üzərinə mühüm vəzifələr düşür. Son illərdə bu istiqamətdə bir sıra uğurlu tədbirlər həyata keçirilib. Mövzunu studiyamızda Finlandiya Azərbaycanlıları Assosiasiyasının sədri Arzu Oktayla müzakirə edəcək. Xoş gəlmisiniz Arzu xanım. Arzu xanım, Azərbaycan həqiqətlərinin dünya ictimaiyyətinə çatdırılmasında Avropada hansı tədbirlərin həyata keçirilməsi planlaşdırılır? Finlandiya Azərbaycanlıları Assosiasiyası ümumilikdə Avropada ən böyük bir təşkilat olan Avropa Azərbaycan Konqresində təmsil olunur. Bu da o deməkdir ki, Avropa Azərbaycanlıları Konqresi Avropada deməli bütün ölkələrində, Avropanın bütün ölkələrində fəaliyyət göstərən diaspora təşkilatlarının özündə birləşdirir çox bir hissəsin. Və buna da biz ona görə qərar vermişik ki, orada təmsil olunmaq, çünki Avropa Azərbaycanlı Konqresinin funksiyası çox böyükdür. Avropa Azərbaycanlıları Konqresinin vasitəsilə biz Azərbaycan həqiqətlərin dünyaya daha rahat çatdırırıq. Avropada daha, çünki bizim hüququmuz çatır ki, biz Avropada təmsil olunan bütün ölkələrdə dövlət qurumları ilə görüşlər keçirdirik və Azərbaycan haqqında yayılan yalan məlumatları onlara düzgünün çatdırırıq. Bu bizim ən böyük bir missiyamızın, ana xəttimizdir missiyamızın. Və bunu da əgər biz Avropa Azərbaycanlar Konqresi olaraq bir işləməyimizin mahiyyəti ondadır ki, öz ölkəmizdə tutalım, mən Finlandiyanı təmsil edirəm. Finlandiyada mən ancaq Finlandiya dövlət qurumları ilə söhbət aparıramsa, Azərbaycan həqiqətlərin, Qarabağ həqiqətlərin bu azdır. Amma Avropa Azərbaycanlar Konqresi olaraq hər bir ölkənin diaspora rəhbərləri burada birləşib və bütün ölkələrə öz haqlı səsimizi yayırıqsa, bu artıq bir gördüyümüz işin böyük bir nəticəsidir. Avropa Azərbaycanlıları Konqresi Avropada fəaliyyət göstərən bir sıra deməli diaspor təşkilatlarını öz ətrafında Bəli. Birləşdirir, bildiyiniz kimi. Konqresin gələcək planları barədə bir qədər məlumat verərdiniz. Bəli, Konqresin planları çox böyükdür. Konqresin planları, onu artıq biz 2019-cu ilin bizim özüm iş planımızı hazırdır ki, yanvar ayından dekabr ayına qədər biz hansı işləri görəcəyik, dövlətimiz sizin deməli maraqlarına uyğun artıq biz planlarımızı işlərimizi qərarlaşdırmışıq ki, hər bir ölkədə tək dövlət qurumları ilə deyil, orada təmsil olan diplomatik nümayəndələrlə, başqa dövlətlərin diplomatik nümayəndələri ilə də görüşüb, yəni daha geniş müzakirələr aparmaq və ən əsası da hər bir ölkənin parlamentində sıx münasibət yaradaraq onların parlamentinə Xocalı soyqırımın müzakirəsinə nail olmaq, çıxartmaq. Bu bizim yəni məqsədimizdir. 2019-cu ildə ən yəni vacib məsələlərdən biri bunu qərar almışıq ki, bu il artıq biz Xocalı soyqırımını dünya ölkələrinin parlamentlərində müzakirələrə daha çox çıxarda bilək. Bəzən belə bir fikir səslənir ki, erməni diasporunun imkanları daha üstündür, daha çoxdur. Azərbaycan və erməni diasporlarının müqayisə eləsək, üstünlük və potensial daha çox hansındadır sizcə? Baxın, biz 25 il müstəqilliyimiz əldə etdiyimiz, 26 il əldə etdiyimiz vaxtdan diasporamızı formalaşdırmışıq, düzdürmü? Ancaq bunlar, görün, 100 illərlə bu diaspora işi ilə məşğuldur, Amerikada, dünyanın hər bir yerində. Baxın, görün, onlar Amerikada illər boyu erməni soyqırımını tanıda biliblərmi? Prezidentlər dəyişir, hər bir dövr dəyişir, ancaq bunlar yenə də öz istəklərinə nail olmayıb. Amma bizim, baxın, Amerikada neçə ştatda, 21 ştatda Xocalı soyqırımını tanıyıblar. 16 ştatda tam soyqırım kimi qərar veribdir. 25 ildə bizim gördüyümüz iş hara, ən kiçik bir, yeni gənc bir diaspora olaraq bizim gördüyümüz işlər hara, və illərlə, yüz illərlə onların gördüyü işlər hara ki, bizim gördüyümüz iş az müddətdə onların gördüyü işdən qat-qat üstündür. Arzu xanım, Azərbaycanlıların yaşadığı ölkədə siyasi proseslərə daha yaxından cəlb olunması, bu proseslərdə daha yaxından iştirak etmələri barədə hansısa bir planlar varmı? Bəli, planlar deyəndə ki, artıq Avropanın hər bir ölkəsində yaşayan azərbaycanlılar, deməli gənclərimiz daha çox üstünlük təşkil edir. Artıq orada
hər bir sahədə təmsil olunurlar. Hətta bələdiyyələr seçkilərində fəal iştirak edirlər, parlament seçkilərində fəal iştirak edirlər və müsbət nəticələr əldə edirlər, qazanırlar və bu artıq bu deməkdir ki, gənclərimiz, yeni nəsil artıq orada parlamentlərdə, bələdiyyələrdə təmsil olunursa, o bizim uğurumuzdur və bizim Azərbaycanın daha da yüksək sürətdə, səviyyədə təmsil etmələri deməkdir. Bu artıq danılmaz faktor. Avropanın elə bir ölkəsi yoxdur ki, orada istər bələdiyyəsində, istər parlamentində, seçki dövründə mütləq azərbaycanlılardan təmsil olanlar var. Yəni bu işin gələcəkdə daha da intensivləşdirilməsi istiqamətində hansısa addımlar atılacaqmı? Əlbəttə ki, atılır və atılacaqdır, atılacaq yoxdur və atılır, yəni davamlı gedir. Çünki azərbaycanlı gənclər artıq orada öz qarşılarına qoyduğu məqsəd budur ki, biz dövlət qurumlarında, siyasi səviyyədə biz dövlətimizi təmsil edək. Əlbəttə ki, bu insanlar seçkilərdə iştirak edəndə oranın vətəndaşı olurlar. Ya o vətəndaş olaraq tutalım Finlandiyanın və yaxud başqa bir ölkənin vətəndaşı olmağına baxmayaraq, ancaq Azərbaycanın maraqlarına uyğun orada hər zaman Azərbaycan maraqlarını qoruyurlar. O da bizi çox qürurlandırır, sevindirir. O sizə də bir hasiyyədən çıxarıq deyə bilərəm ki, 2 il bundan qabaq Finlandiyada bələdiyyə seçkisində mənim qızım bələdiyyədə qalib gəldi və ekologiya komissiyasına sədr seçildi. Bu, yəni, uğur bir hər bir gənclərimiz üçün çox böyük. İsveçdə bu il seçkilərdə görün neçə nəfər parlamentdə təmsil olundu. Yəni, bu artıq Azərbaycanın sözünü cənab prezidentin siyasətin düzgün siyasətinin nəticəsində də artıq Avropada yaşayan azərbaycanlılar da örnək götürərək iş görürlər, onun həyata keçirdirlər. Çox təşəkkür edirik sizə, Arzu xanım. Xatırladaq ki, studiyamızın qonağı Finlandiya Azərbaycanlıları Assosiasiyasının sədri Arzu Oqtay idi. Biz onunla Azərbaycan diasporunun fəaliyyətini müzakirə etdik.